Salam əziz dinləyicilər. Keçən videolarımızda olduğu kimi bu videoda da balaca bir mətnlə müsahibəyə başlayacağıq. Bu günlər çox önəmli bir toplumsal və siyasi hadisə ilə üz-üzəyik. 1403-cü il İran rəis cümhur seçkiləri yaxınlaşır. Bu dəfə türk kökənli bir Azərbaycanlı olan Pezeşkiyan adayların arasındadır. Bildiyiniz kimi son 100 ildə mərkəzi hakimiyyət Azərbaycanı siyasi cəhətdən zəiflədib, siyasi gücünü alıb və onu siyasi mərkəziyyətdən çıxardıbdır. Amma bugün rəis cümhurluq adayının türk olması, Azərbaycanlı olması Azərbaycanı siyasiləşməyə doğru götürməkdədir. Bir tərəfdən də dövlətin baskılarından dolayı gələcəyə ümidsizlik var və insanlar seçkilərə qatılıb-qatılmamaq mövzusunda bu mövzuya qərar verməkdə çətinlik çəkirlər. Bu vəziyyəti düşünərək Azərbaycan Civic Nation ilə Ətək Yazı ortaq bir proje ilə Azərbaycan məsələləri ilə uğraşıb bu haqda fikirləşən fəalları, araşdırmacıları və aydınları bir araya gətirib onların fikirlərini öyrənmək istəyir. Təbii ki, bu məsələ, bu projenin hədəfi insanları seçkilərə qatılmağa ya da qatılmamağa təşviq etmək deyil. Hədəf nədir? Hədəf duruma açıqlıq gətirmək, məsələnin müxtəlif yönlərinə işıq tutmaq və mübahisəyə imkan yaratmaqdır. Yetər ki, Azərbaycanlılar öz məsələləri haqqında düşünsünlər və mübahisəyə yol açılsın. Bugünkü qonaqlarımız jurnalist və siyasi fəal Əlirza Ərdəbili, türkoloq Doktor Riza Heyətdir. Xoş gəlibsiniz, hər ikinizə xoş gəldin deyirəm, əziz Riza bəy və Əlirza bəy. Mən birinci sizinlə başlayacağım, Əlirza bəy. Birinci sualı soruşuram. Azərbaycanlıların və türklərin açısından bu seçkilərin o biri daha öncə olan seçkilərlə nə fərqi var? Durum nə dərəcədə fərqlənir? Dəvət üçün çox sağ olun. Əvvələn bu seçkilərdə qalan İranda keçirilmiş bu 45 ildəki seçkilər kimi nə rejimin dəyişməyini gətirib çıxarda bilər və nə rejimin çərçivəsində ciddi bir dəyişikliklərə, belə bir ümid yoxdur. Ancaq o demək deyil ki, başqa heç bir mənası da yoxdur. Tarixdə bir çox beləncə örnəklər vardır. Ancaq bu seçkilərdə Azərbaycanlılar bilirsiniz, İranda rejim tərəfindən və keçən 100 ildə hakim iki rejim tərəfindən assimilasyona məruz qalıblar ki, yəni bunlar İranda müstəhil olsunlar, aradan geçsinlər, fiziki olaraq yox, bir toplum olaraq, bir kültür və bir dil sahibləri olaraq. İndi bu məsələ ola bilər ki, bu çox saylı İran da Azərbaycan və qeyri-Azərbaycan türklər bir siyasi blok kimində müstəhil olsunlar, mücari istihalı olsunlar. Yəni, misal üçün 1 milyon Azərbaycanlı ilə 1 milyon qeyri-Azərbaycanlının intixabatı rəftarı, ya necə sandığa yanaşması, yəni səs verib verməməsi və kimə səs verməsi, o birisi 1 milyon nəfərlə eyni olsun. Onda biz müstəhil olmuşuq. Yəni, onda bizim özümüzə məxsus bir toplum kimi istəyimiz, rəftarımız, təpkimiz yoxdur. Elə o birisi milyon necə rəftarlı biz də olacaq. Yəni, bir şeydə individual araşmalar, biri səs verir, biri vermir, biri A, biri B, biri C və biri C. Ancaq bunların toplum olaraq bir rəftarı. Məsəl üçün, 1384-də gördük ki, bütün İranda sonuncu kandid olan Möhsin Mehrəlizadə Azərbaycanda türk bölgələrində birinci oldu. Deməli, burada bu rəftar fərq elədi, yəni bizim başqalarıyla. İndi bu seçkilərdə də açıq-aşkara bir Azərbaycanlı kandid var və onun da aşağı-yuxarı milli istəklərə biganə deyil, yadlığı etmir. Orada burada da ara sıra da Möhsin Mehrəlizadədən qat-qat artıq bir səviyyədə bizim milli mənafeyimizi dilə gətirir. İndi ola bilər himayə axtarı, istəyir, popularitet qazansın. Bunlar legitim yollardır siyasətdə məşruiyyət qazanmağa və popularitet qazanmağa, himayət qazanmağa. Ona görə Azərbaycan və qeyri-Azərbaycan türklərinin İranda necə bu seçkilərə yanaşması göstərəcək ki, biz bir blok kimi, bir millət kimi, bir toplum kimi aya İranda asimilə olmuşuq, yoxsa yox. Özümüzün bir ayrı, fərq eləməz, Pezeşkiyan seçilə də bilər, seçilməyə də bilər. Bütün bu halükarda
ola bilər ki, məsələn, türklərin arasında Pezeşkiyanın səsi məsəl üçün 60% olsun, qalan yerlərdə 30% olsun. O halda biz görəcəyik ki, bəli, Azərbaycan toplumu və İran türkləri burada davranışları fərqlidir. Bu çox önəmli bir seçki olacaq. Yəni bir referendum rolü olacaq, oynayacaq bu seçkilər. Rıza bəy, siz eyni sualı necə cavablardınız? Azərbaycanlıların və türklərin açısından bu seçkilərin keçmiş seçkilərlə nə fərqi var? Ben de sizi salamlayıram Lala Hanım. Teşekkür ederim davetiniz için. Totaliter sistemlerde, rejimlerde normalde bu seçimler birbirine çok benzer. Ve oradaki bu farklılıkları da daha çok rejim özü yaradar. Yani bir çeşitlilik olsun diye, bir inandırıcı olsun diye bir değişiklikler yaradar. İran'da da umumiyetle indiye kadar belə olub seçimler. Ama yine de her bir seçim önceki seçimden bazı farklılıkları da içinde barındırabilir. Ki bu toplumsal değişim, seçmenlerin yani nesil değişmesi olabilir, adayın farklı olması olabilir, iktisadi vaziyet olabilir. Ki biz bu seçimde öncekilere göre biraz daha çok fark görürüz. Bu farkın bir kısmı İran'daki genel olarak toplumsal içtimai şeraitten kaynaklanıyor. Yani bugün İran hem rejim olarak hem toplum olarak belki de son 45 yılın en zayıf dönemini yaşıyor. Yani iktisadi baskılar altında ve siyasi olarak da rejim hem içeride hem hariçte münzevi olmuş durumda ve bu seçimi diğer seçimlerinden farklandıran bir ortam var. Mündaha rejim geçen seçimlerde bu katılımın az olmasından dolayı məqbuliyyətini demək olar ki, tamamen itirdiği için məşruiyyət demirəm çünkü onlar məşruiyyetin İmam zamandan geldiğine inanırlar veya Allah'tan geldiğine inanırlar. O yüzden məqbuliyyetin itirildiğini düşündükleri çünkü gerçekten de belədir. Bu defa özləri də bir farklılık yaratmak istediler ve elə bir namzədə kandidaya izin verdiler ki bu hem küskün islah tələblərin yani ümidini itirmiş toplumun belli bir kesiminin sesini katılımını sağlayabilsin. Hem de nüfusun büyük bir kısmını oluşturan Türklerin ve onun kenarında diğer etniklerin katılımını sağlasın. Bu bence rejim tarafından çok güzel bir hamleydi. Ama tabii bu bir oyundur. Oyunun oyuncuları bir taraf olmaz, iki taraf da bu oyunun içinde yer alır. Biz Azerbaycan Türkleri de bu oyunun içinde mecburen yer alırıq. Çünkü milletimiz orada yaşayır. Və eləyə bilər ki, bu şəraitdən yaxşı istifadə eləsin öz milli çıxarları doğrultusunda, öz milli söylemleri əsasında bu seçimlerde rol alsın. İndi bu rol hem katılmamak olabilir, hem katılmak olabilir. Yani o kısmına ben şəxsən qarışmıram. Amma belə görünür ki, katılmak isteyenlerin sayısı çoktur. Milli Hərəkət mənsublarımızın belli bir kısmı orada aktifləşiblər. Hatta statlarda görev alıblar, vəzifə alıblar və belə düşünürlər ki, Pezeşkiyanın seçilmesi Azerbaycanın xeyrinə olacak. Bu açıdan baktığımızda tabii bizim koyacağımız şartlar çok önemlidir. Yani gözü bağlı bir şekilde bir namzet sadece Türktür diye veya geçmişte Türklerle ilgili müsbet cümleler demiş diye veya bir dönem mecliste bir fraksiyonu kurmuş diye tabii ki ses verilmez. Geleceğe yönelik bazı istekler olmalıdır. Bazı vaatler istenmelidir. Yeni söylemler ortaya koyulmalıdır. Mesela bu təbiz kelimesini hem Məsud Pezeşkiyan işlədir, hem biz işlədirik. Ben buna çok da müsbət baxmıram. Çünkü təbiz dediğimizde daha çok iktisadi təbiz, bölgelerdeki iktisadi məhrumiyyət nəzərə gəlir. Biz bunun yerine Ali Rıza Bey'in de az önce dediği gibi 100 illik bir asimilasyon siyaseti uygulanır. Biz esasen Məsud Pezeşkiyan'dan
bu asimilasyona itiraf etmesini ve ona karşı olduğunu söylemesini istemeliyiz. Çünkü bu təb'iz sadece iktisadi değil, bu her sahada təb'iz olur. Ve en başta da bizim dilimize ve medeniyetimize, kültürümüze karşı çok ciddi bir baskı ve yok etmek üzere bir siyaset yürütülür. Bu açıdan bence bu seçim önceki seçimlerden daha çok farklanır. Bəs Əlirzə bəy, siz bu dönəmki seçkilərdə səs verib verməmə məsələsinə necə baxırsınız? Pezeşkiyanın türk olub olması önəmlimi səs vermə mevzusunda və genel olaraq sizcə səs verilməlidirmi yoxsa yox? Mən özüm səs verməmişəm, yəni səs vermə imkanım da yoxdur və bu günə kimi də səs verməmişəm. Bu mənim özümə aid olan bir söhbətdir. Ancaq mən dediyim kimi, yəni bu səs verməmək özü də, ona görə mən səs verib verməmək demədim, rəftar dedim, yəni bu seçkilərdə intixabati rəftar. Bu intixabati rəftar önəmlidir. Yəni səs verməmək də özü bir rəftardır. Səs vermək də bir rəftardır. Kimə səs vermək də bir rəftardır. Yəni burada həm əsasən seçkilərə qatılmaq ya qatılmamaq və yəni ki, kimə xeyrinə səs vermək və hansı bölgədə. Bilirsiniz, məsələn, bəzi bölgələrdə orada türklərin sayı az olduğu bölgələrdə orada verilən səslər çox rol oynamır. Yəni bu günləri İsfahanda məsələn, ya Yazda, ya Kirmanda, ya məsələn, başqa bir kəbir bölgələrində Azərbaycanlılar, türklərin sayı azdır. Ona görə orada verilib səs, bizimkilərin vermədiyi səs çox önəm ərz etmir. Tərsinə, bu kontrast ki, əmələ gələ bilər. Yəni, birdən-birə, məsəl üçün, türk bölgələrində, türklərin sıx yaşadığı bölgələrdə Pezeşkiyanın 60-70% səs gətirməyə, başqa yerlərdə sıx olaraq qeyri-türklərin və ya faşistlərin yaşadığı bölgələrdə bunun 20-30% səs gətirməyi bu bir dənə böyük bir hadisə olar. O baxımdan əhəmiyyətlidir. Yəni, əgər belə bir nəticə olsa, mən başqa bir şey gözləməyəm. Yəni, belə bir totalitar bir rejimdə nə bir nəticə var. Bu rejimlərdə bir söz deyim, Məhəmməd Rza bəy də şairləri, bu rejim özü indi öz aləmində ola bilər ki, öz dedikləri kimi bu seçkilərin təndirini qızdırmaq istəyir, coşku yaratmaq istəyir, filan, bunun öz niyyəti vardır. Misal üçün, mən işarə edeyim, məsələn, 80-ci illərin ikinci yarısında Mikhail Gorbaçov keçmiş Sovetlər İttifaqında İstəyirdi ki, öz aləmində bu elə bilirdi ki, əgər məsələn bu və ya digər reformu eləsə, bu şurəvi iqtisadiyyatını, şurəvi sənayeni gətirəcək Almanski ilə, Japonski ilə bərabər və rəqabət eləyə bilir ki, onun gözləntisi idi, onun istədiyi idi. Yəni, o fikirlə bu yola çıxmışdı. Ancaq o demək deyil ki, o təbii ki, bu gün heç olmasa biz hamı bilir ki, bu qeyri-mümkündür. Ancaq elə bu gün də biz biliyoruz ki, bu ki onun istədiyi qeyri-mümkündür. Bu o demək deyil ki, başqa şeylər də qeyri-mümkündür. Yəni o şey ki oldu və daha önəmlidir, Sovetlər Birliyinin dağılması. İndi burada da rejimin hansı istəylə yola çıxmağı, hansı istəylə Məsud Pezeşkiyanın səlahiyyətinin qəbul olması və eyzən 5 dənə mühafizəkar kandidin qabağında bir dənə islahatçı kandid qoymaq və onu da Azərbaycandan qoymaq bu önəmli məsələdir. Bilirsiniz, bu günə kimi rejim keçən 45 ildə çalışıb ki, həmişə Azərbaycanlıların nümayəndələri çox negativ simalar olsun. Məsələn, Xəlxalidən, Hadi Qəffaridən, Musəvi Ərdəbilidən, Seyid Hüseyn Musəvi Təbrizdən, o Musəvi Mir Hüseyn yox, Seyid Hüseyn Musəvi Ərdəbili, prokuror Dağıstan, 10 cür məsələn bu negativ simaları gətirsin, bizə nümayəndə eləsin, ya Qazipuri və ona bənzər adamları, ya Molla Həsənli və s. İndi bu günləri bir dənə islahatçı Azərbaycanlı olubdur ki, rejim bilməm nə istəyir. Bəli, bu hər halda bu kandidlərin içində Türkdür, Azərbaycanlıdır. Bu rejimin istəyindən asılı olub olmaması olmayaraq bunun nəticəsi bizim üçün önəmlidir və mən hesab edirəm ki, bu sandıqlarda bayaq işarələdiyim kimi, biz qatılacağıq, elə rejimin istədiyi, yəni bu intixabat və seçkilər təndirin qızdıracağıq, bunun hərarətini artıracağıq, bu özünə hardasa öz xəyalatında
legitimliyini artıracaq, legitimlik qazanacaq, məşruiyyət qazanacaq. Bu ayrı məsələ. Bəli, əgər ciddi surətdə bir yana böyük fərqlə bizim Türk bölgələrində pezeşkiyanın səsi ciddi surətdə fərqlənsə digər bölgələrlə və bu da özünün nəticələrdə əks etsə, yəni ola bilər ki, həqiqətən də elə bizim insanlarımız geçsinlər pezeşkiyana böyük oranda səs versinlər, ancaq rejim bu seçkilərin nəticələrini saxtalaşdırmaqla onu son elan olan nəticələrdə göstərməsin. Orada bu əks olunmasın. O başqa məsələ. Ancaq əgər belə bir qatqı olursa və bu da o nəticələrdə özünü əks etdirir, orada görsənir, məncə bu halda bizim insanların qatılmağında bir ciddi nəticə var. Ancaq o rejimin istədiyi nəticədir və hətta əgər biz bu qəsdlə qatılıq ki, rejimlə içində bir islahat yaradaq, ya bir ciddi öz xeyrimizə, Azərbaycanlıların, Türklərin xeyrinə bir müsbət nəticəyə, yəni islahat vasitəsilə bu vəsilə olaq, odur, o nəticədir. Yəni bu rejimin çərçivəsində nə İran ölkəsi, İran dövləti və ya Türklərin və ya Azərbaycanlıların millət kimin və ya bölgə kimin xeyrinə bir islahat mən gözləməyəm. Bu mümkündür. Ancaq o demək deyil ki, mən dediyim senaryoda əgər Türk bölgələrindən çox ağır, çox ciddi bir surətdə ağır səslər çıxıb Pezeşkiyanın haqqında, məsələn, onun digər bölgələrin 2 qatı olan, o bizim xeyrimizə islahat gətirməz. Ancaq digər sonuçları yoxlar. O da budur ki, Azərbaycan və Türklər İranda bir siyasi blok kimi rəsmiyyət tanınacaqlar və onda hətta o məsələlər ki, yurt dışında, İrandan xaricdə, məsələn, rejimə qarşı, rejimin aşırmasına, rejimin dəyişməsinə yönəlibdir. O siyasətdə də, o bloklaşmalarda da, o cibhələşmələrdə də, o ittihadlarda, etiraflarda da bizim çəkimizi artıracaq və o halda hətta bizlər ki, xaricdə yox, siyasi fəallar yox, mədəni fəallar yox, insan haqları üçün fəaliyyət edirik, orada da bizim sözümüzün çəkisi artacaq. Onunla biz başqa bir toplumun, biz siyasi iradəsi olan və o siyasi iradəsini və təşkilanmaq qabiliyyətini nümayiş etdirmiş, sübut etdirmiş bir toplumun nümayəndəsi sayılacaq. Rıza bəy, yenə də eyni sualı sizə də vermək istəyirəm. Bu dönəm seçkilərdə səs verib verməmək məsələsinə necə baxırsınız? Pezeşkiyanın türk olması, Azərbaycanlı olması önəmlimi? Önəmli isə nədən önəmlidir? Səs verilməlidir yoxsa yox? Bu səs vermə məsələsində əlbəttə səs verməyənlərin özünə görə bəlli bir səbəbləri var. Amma səs vermək bir məsuliyyətdir. Ağır bir məsuliyyətdir. Əslində bu seçimə qatılmaq və səs vermək məncə iki tərəfli bir anlaşmadır. Yəni səs verənlə o səsi alan şəxs arasında bir anlaşmadır, bir təvafuq var burada. Və səs verməklə iş bitmir. Yəni aradakı o anlaşmanın həyata keçməsi üçün bu səs verən daha sonra da həm seçim sürecində, həm seçimdən sonraki mərhələdə verdiyi səsin qarşısında onun verdiyi sözlərin icrasını istəməlidir. Yəni burada önəmli olan budur. O yüzden bizim səs verən soydaşlarımız və ya səs vermək istəyən soydaşlarımızın bir kere şərtlərini açıq bir şəkildə ortaya qoymaları lazım. Pezeşkiyanın əlbəttə ki Türk olması önəmlidir, çox önəmlidir. Yani keşke bu 6 adaydan 3'ü 4'ü Türk olsaydı ve normalde de belə olmalıydı. Ama şartlar elə olub ki bugün biz Pezeşkiyanın Türk olmasına sevinirik. Ve burada belə bir ben geçen danışıqlarda yani sosyal medyada da dikkatimi çeken meselelerden biri buydu ki bazı dostlarımız Xatəmi dönemiyle müqayisə edirlər və deyirlər ki Xatəmi döneminde verilen o nisbi azadlıq bizim işimize yaradı. Ve ben buna çok üzülürüm ki biz iller sonra bugün Xatəmi dönemini həsrətini yaşayırıq. Keşke elə olsun ki kitaplarımız rahat çıxsın. Keşke elə olsun ki öğrenci dergileri çıxsın. Bu əsasən çok üzücü bir məsələdir. Ve millət olarak ben buna çok üzülürüm. Ancaq həqiqət də budur, vaqiyyət də budur.
ki biz mümkün olduğu kadar haklarımızı koparmalıyıq oradan. Ve Mesut Pezeşkiyan da bunun için belki uygun bir adaydır. Yani onun milli hareketin isteklerinden haberdar olması ve Türk olduğunu açıkça söylemesi ve Türk dilinde eğitime müsbət bakması veya eyalet sistemine müsbət bakması, bunlar hamısı gösterir ki Pezeşkiyan uygun bir kandidat olabilir. Ancak ondan bir mucize gözlememek lazım. Biz bilirsiniz elə o Xatəmi zamanında Vercavənd bir məktub yazmışdı Xatəmiyə və bizim Türkçe mətbuatın bağlanmasını istemişti ondan ve Xatəmi de onun altına incelensin diye imza atmıştı. Yani bu islahat talepler, islahatçılar iş başına geldiklerinde aynı zamanda panfarsistler de güçlenir. Bu da bir hakikattir. Onun için Pezeşkiyan'ın önüne taş atacaklar, ona engel olmaya çalışacaklar, onun iş görmesine karşı çıkacaklar. Hatta onun islahat yönündeki faaliyetlerine göz yumsalar bile, ben eminim ki onun Türklük meselesindeki en küçük adımını onu büyük töhmetlerle engellemeye çalışacaklar. Bu yüzden rəy vermeyen başka ama rəy veren gerçekten o sesinin üstünde durmalı. Hem ses verdiği adamı savunmalı, müdafaa eləməlidir. Hem de onu mecbur eləməlidir ki o anlaşmaya, tevafuknameye göre verdiği sözlerin hamısını yerine getirsin. Ben çok uzatmadan bir cümle daha əlavə edeyim izninizle. Mesut Pezeşkiyan dedi ki bazı şeyler benim elimde değil. Mesela siyasi mahpusları çıkartmak Qüvvəyə Qəzzaiyyənin işidir veya başka şeyler falan. Biz elə şeyler isteməliyik ki Cumhurbaşkanının imkanı daxilində olsun. Mesela ders kitaplarında Türklerin aleyhine, Türkleri aşağılayıcı cümlelerin çıkartılması bence istenebilir ve bu işi görmelidir. Pezeşkiyan görebilir çünkü Eğitim Bakanlığı onun elinde olacak. Veya mesela tabii Urmu Gölü zaten bellidir. Esasen asimilasyonun durdurulması için Pezeşkiyan'dan bazı tələblərdə bulunabilirik. Ve inanıram ki içerideki dostlarımız da bunları danışırlar. Ancak ben hala indiye kadar bu adaylık sürecinde Mesut Pezeşkiyan'dan bunlarla bağlı herhangi bir cümle eşitmedim. Umarım önümüzdeki günlerde onları da eşitmiş olarım. Çox sağ olun əziz doktor Heyət və əziz Əlirza Ərdəbili bəy, dəvətimizi qəbul edib bizə qatıldığınız üçün, fikirlərinizi bizlə və dinləyicilərimizlə paylaşdığınız üçün hər ikinizə minnətdarlığımı, təşəkkürümü bildirirəm. Çox sağ olun.